Her vaktiniz hayır Tofik. Dünen gece 4.17 ve günorta 13.24'te Epicentri Kahramanmaraş'ta olmakla baş veren iki güçlü zelzele ve gün ərzində baş veren yeraltı tekanlar ne kadar büyük itkiye, ne kadar büyük fesada sebep olduğunu aslında dünen Ankara'dan da bildirmişti. Bütün dünyaya da bu malumatlar yayılmıştı. Lakin hadise yerine geldikten sonra facianın ne kadar böyük miqyasda olduğunu, nə qədər çətin bir fəlakətlə, ağır bir fəlakətlə qarşı-qarşıya qaldığımızı insan burada daha başqa cür hiss edir. Zəlzələnin nəticəsində ən böyük dağıntıların, ən çox binanın yıxıldığı Malatya şəhərində gecə saatlarından etibarən burada axtarış xilas etmə işlərini yaxından izləyirik. Erzurum'dan gələn xilas edicilər var. AFAD, yəni təbii fəlakət və fövqəladə hallar idarə edilməsi briqadaları, könüllülər var. Aralıqsız, fasiləsiz olaraq axtarış xilas etmə işləri davam edir. Hər bir canlının, hər bir insanın həyatı uğrunda amansız mübarizə gedir. İnsanlar gecəni küçələrdə keçiriblər. Təbii ki, heç bir ev təhlükəsiz deyil. İnsanlar tonqal qalayaraq və ya avtomobillərində, avtobuslarda bu gecəni keçirmək zorunda məcburiyyətində qalıblar. Olduqca çətin, ağır, soyuq hava şəraitinə baxmayaraq. Bir qədər əvvəl burada xilas edicilər tərəfindən sükut elan edilmişdi. Texnikanın fəaliyyəti dayandırılmışdı. Müəyyən ümidlər yaranmışdı. İnsanların dağıntıların altında canlı insan olduğuna dair ümid var idi. Xilas edicilər kimsə var mı, bizi duyan var mı, bizi eşidən var mı səsləriylə, öz səslərini aşağıdakılara çatdırmağa çalışırdılar. Bir qədər hərəkətlik yarandı və onların yaxınları, dağıntılar altında qalan insanların yaxınları da burada gözlüyürlər. Onların da bir hələlik heç bir nəticə yoxdur. Bu arxanda gördüyünüz bina 8 mərtəbəli bina idi. Burada əldə edilən məlumatlara qədər təqribən 80 nəfər dağıntıların altında qalıb. Onlardan onu çıxarılıb, biri sağ çıxarılıb. Lakin digərlərinin aqibəti bəlli deyil. Onların həyatı uğrunda da mübarizə davam edir. Biz gün ərzində xəbər, informasiya bülletenlərimizdə, ASTV xəbərin buraxılışlarında burada baş verənlər haqqında ictimaiyyətimizi də məlumatlandırmağa davam edəcək. Tofiq, söz yenidən sizdədir.